Mərhum xalq artisti Arif Quliyevin həyat yoldaşı Gülüzar Quliyeva vəfat edib. Gülüzar Quliyeva bu gün dünyasını dəyişib. Məlumatı aktyorun oğlu Rövşən Quliyev təsdiqləyib. O bildirib ki, anası bu gün günorta dəfin edilib. Hacı Zeynalabdin Tağıyev qəsəbəsində yerləşən qəbristanlıqda qardaşı Fəridin yanında dəfn etdik. Qeyd edək ki, Gülüzar Quliyeva qaraciyər sirozundan əziyyət çəkirdi.